Xalq artisti Fatma Mahmudova 2 dəfə ağır əməliyyat keçirib. Qafqazinfo xəbər verir ki, buna səbəb aktrisanın ayağının sınması olub. O, Zaurla Günaydın proqramında deyib ki, səhhətindəki nasazlıq bir ildir davam edir. Ayağım ötən il sınmışdı. Ağır əməliyyat keçirmişdim, amma heç kəsə demirdim. İkinci dəfə Ankarada əməliyyat olundum. 3-4 gün sonra Bankir Adağlı tamaşasında oynadım. Heç vaxt özümü yatağa vurmadım. Seriala çəkildim. İnsanıq, yıxıldıq. Qəza da olmuşdu. Maşında da ayağım çox şişmişdi. Dözdüm.